Ha, nə olub, niyə gəlmisən? Nə istəyirsən? Balımla danışmaq istəyirəm. Hələ görə qızın Banu səninlə danışmaq istəyir ya, yox. Ata bizə icazə ver. Danışaq. Banu, İcazə ver də. Xahiş edirəm. Buyur. Eşidirəm. Hə, doğru. Nə danışmaq istəyirsən? Banu, gedək evimizə. Boşanmaq istəyirdim axı. Banu, özümdə deyildim. Özün də bilirsən ki, hamıdan, hər şeydən uzaqlaşmışdım. Gedək. Amma indi yaşlısan da, hə? Qaçmaq yerinə mübarizə aparacaqsan. Maraqlıdır. Nə dəyişdi ki? Doğru. Sual verdim. Yaxşı. Ben sualın cevabını bilməsəm, heç yerə getməyəcəm. İndi fikirləş. Doğru. Hələ də susacaqsan? Nə deyim Banu? Sən də hər şeyi bilirsən. O bizim hamımıza haqsızlıq elədi. Hamımıza. Niyə belə deyirsən? Yəni, nə oldu ki, ona bu qədər əsəbləşdin? Yox, əsəbləşmədim. Heç öyrənəndə də əsəbləşə bilmədim. Nəyi öyrəndin ki? Ləman öləndə Nurlandan hamiləymiş. Yəni, boşanmamaq üçün gərək bunu öyrənərdin? Mən səndən evlənmək qərarı verəndə Ləman artıq həyatımdan silmişdim. Onu fikirləşmək belə istəmirdim. Amma o öləndən sonra özümü günahkar sayırdım. Fikirləşirdim mənə görə öldü. Amma indi hər şeyi öyrəndim, ağlımda başıma gəldi. Mən onsuz da Ləmanı yadımdan çıxartmağa çalışırdım. Elə indi də eyni fikirdəyəm. Ləman artıq mənim üçün yoxdur bana. Bunları bilirəm. Amma mən hər şeyə rəğmən sənin yanındaydım. Sənin üçün əlimdən gələn hər şey elədim. Kömək eləyim, yanında olum, dəstək olum. Amma sən nə etdin? Ürəyimi qırdın. Mən bunlara layiq deyildim. İstəyim də sadəcə sənin yanında olub sənə kömək eləmək idi. Düz deyirsən bana, düz deyirsən. Sənə qarşı haqsızlıq elədim. Hər şeyə görə səndən üzr istəyirəm. Banu, inan ki, sənə çox ehtiyacım var. Əvvəl dostum idin, indi həyat yoldaşımsan. Gəl bir-birimizə verdiyimiz sözlərə əməl edək. Evimizə qayıdaq.
Bir söz deməyəcəksən. Bax doğru. Sən Ləmanı yadından çıxartmaq üçün məndən evlənməyə qərar verdin. İndi də Ləmanla olan hər şeyi bitirmək üçün təzədən başlamaq istəyirsən. Ləman hələ də həyatımızın mərkəzindədir. Ya birdən yenə də onun üçün darıxsan, ya da nə bilim kimsə gəldi bir söz dedi. Fikrin yenə dəyişəcək. Dəyişməyəcək Banu. Kim nə deyirsə desin, mən qərarını vermişəm. Bundan sonra sənin yanında qalmaq istəyirəm. Evliliyin yanında olmaq demək deyil. Evlilik çətin bir işdir. Sən əminsən ki, məndən buna hazırsan. Yəni demək istəyirəm ki, doğru. Ailəni qurmaq asandır. Amma onu qoruyub saxlaması çətin.